Brokoli, kələmsizəyişimlər fəsiləsinə aid olan bir illik bitkidir. Əsasən İngiltərədə, İspaniyada və İtaliyada becərilir. Tərkibində qida lifləri, kalium, fosfor, kalsium, magneziyum, demir, sink, mangan, şükürt, C, B1, B2, B5, B6, PP, Y, K vitaminləri və A provitamini vardır. Brokoli eyni zamanda mikroblarla savaşa bilən və ayrıca antioksidan xüsusiyyətinə sahib bir bitkidir. Bu gün brokoli bir çox dünya mətbəxində istifadə edilməkdədir. Çiğ olaraq və ya bişirilmiş şəkildə yeyilə bilər. Amma brokolini daha çox buxarda bişirərək ya da çiğ yemək məsləhət edilir. Çünki ancaq bu şəkildə qida dəyərini itirmir. Brokoli başda sinə xərçəngi olmaqla kolon xərçəngi və ağciyər xərçəngi riskini azaldır. Yaşlanmanın qarşısını alır. Lifli bir bitki olduğu üçün həzm probleminə və qəbizliyə yaxşı təsir göstərir. Bağırsaqların işləməsinə kömək edir. Brokolidə yer alan C vitamini və müəyyən səviyyədə olan amin turşusu bədəndə toksinlərin artırılması təmin edir. Tərkibindəki xrom insülini tənzimləyir. İmmuniteti qoruyur və sahib olduğu beta-karoten ilə göz sağlamlığını da yaxşılaşdırır. Brokolinin dəriyə də faydaları var. Zərərli UV işıqlarına qarşı bir qoruma qalxanı kimi çalışır. İçindəki magneziyum sümükləri gücləndirir, qan azlığını aradan qaldırır, xolesterolu və yüksək qan təzyiqini aşağı salır, infarkt riskini azaldır, pəriz edənlərə və hamilələrlə xüsusilə tövsiyə görülür. Videomuzu bəyənib kanalımıza abunə olmayı unutmayın.